Salamlar, hər birinizi salamlayıram. Mən biologiya müəllimi Çinarə. Bugün sizlərə müsahibə materialına düşə biləcək başqa bir mövzunun izahını verəcəm. Bildiyiniz kimi, artıq iki mövzunun izahını yükləmişəm. Tozlanma və quşlar sinifini. Növbəti mövzu bioloji ritm olacaqdı, amma çox istəklər aldım ki, genetika və təkamül nəzəriyyəsini birinci izah edim, sonra digərlərin izahını keçim. Onun üçün də bugün sizlərə genetika və təkamül nəzəriyyəsi haqqında məlumat verəcəm. Deməli, bu material olduğu kimi 10-cu sinif kurikulum dərsliyindən adı götürülmüşdür. Yəqin ki, elə sırf onunla bağlı suallar verəcəklər. Hansı hissələr daxildir, yalnız nələrdən sual verə bilərlər, mən sizə demək istəyirəm. Amma ola bilər ki, orada biraz genetikaya və yaxud biraz təkamülə aid bir iki sual da versinlər. Artıq nə cür olacaq, iştirak etdiyiniz zaman görəcəksiniz. Başlayaq o zaman. Mən bu materialı, yəni dərsliyi internetdən yükləmişəm. Və burada çap üçün deyil yazısı, gördüyünüz kimi deyil hissəsi artıq düşüb kitabın üzərinə və bu cürdə mən sizlərin ixtiyarınıza vermək istədim. Özümdə dərslik var, şəklini çəkib yükləyə bilərdim, amma effektli görünüş əldə olunmayacaqdı. Onun üçün də sağ olsun Təhsil Nazirliyi yüklədiyi dərsliyi yüklədim, sizlərin ixtiyarınıza verirəm. Vaxt itirmədən dərsin izahına keçirək. Burada nədən sual verərlər, bilərlər sizə? Ola bilsin, genetika nədir, nəyi öyrənir deyə bir-iki sual versinlər və yaxud Mendel qanunlarından bir-iki sual versinlər, verməyə də bilərlər. Çünki bu mövzu sırf, yəni kurikulum 10-cu sinif dərsliyində olan mövzunun bölmə yox ha, mövzunun içərisində Mendel qanunlarından bəhs etmək əslinə qalsa. Amma yenə deyirəm, ola bilər orada əyləşən biologiya müəllimi sizi sınamaq üçün bir-iki kənara çıxmalar etsin, tam da ixtiyarı var əslində. Çünki mən də iştirakçı qismində, yəni müsahibə götürən qismində olsam, bir-iki sual verərdim. Sual verə bilərlər və mən bununla bağlı video materialları yükləmişəm genetika ilə bağlı. Onları izləyərək bir təkrar edə bilərsiniz, əgər istəsəniz. Baxaq görə bu dərsin özünün içərisində nədən bəhs edirlər. Ümumiyyətlə, yadınızda saxlayın, bir populyasiya varsa, populyasiya da təkamül olmalıdır. Biz onun təkamülü görə də bilərik və yaxud görməyə də bilərik. Bilirsiniz, mikrotəkamül və makrotəkamül var. Adicə insan özünün də həyatında təkamülü müşahidə edirsiniz. Universiteti qurtarmış birisi, tutalım, çox-çox səthi biliyə malik təbii ki, ola bilər, bu mümkündür. Birisi öz üzərində inkişaf edərək, özünü təkmilləşdirərək, təkamül edərək yüksək pilləyə çata bilər. Gözlə görülən bir dəyişimdir. Bu 3 ilə, 5 ilə, 10 ilə istədiyini insan əldə edə bilər, təkamül edə bilər. Eyni zamanda əgər canlı həyat varsa müəyyən bir yerdə, orada təkamüldən bəhs etməmək mümkün deyil. Və ona görə də genetika və təkamül nəzəriyyəsini bir yerdə öyrənmək lazımdır. Təkamül nəzəriyyəsi populyasiyalarda genetik proseslərin öyrənilməsi sayəsində daha da inkişaf etmişdir. Yəni, təkamül nəzəriyyəsi ayrıdır, populyasiya genetikası ayrıdır. Populyasiya genetikası da populyasiyada yaşayan orqanizmaların genetikası öyrənilir. Bununla bağlı da video materiyalı hazırlamışam mən. Hardy-Weinberg qanunu ilə bağlı və hətta tapşırıqlarında yükləmişəm. İzləyərək biliklərinizi möhkəmləndirə bilərsiniz. Ola bilsin ki, orada sizə xırda bir məsələ də versinlər. Düzü, vaxt biraz gedir, amma asan məsələlərin tapılmasına uzağı bir dəqiqə vaxtınız gedəcək. Yəni, bunu da nəzərinizdə saxlayın. Mövzu ilə bağlı xırda bir məsələ verə bilərlər sizə. Deməli, təkamül nəzəriyyəsində Darwin nəzəriyyəsini biz üstün tuturuq, yəni öyrətdiyimiz zaman Darwin təkamül nəzəriyyəsini, genetikaya gəldikdə də Mendelin genetikasını ümumiləşdirib, ikisini ümumiləşdirib danışırıq təkamül nəzəriyyəsində. Baxın, burada belə bir cümlə var, Darwinin təkamül nəzəriyyəsi və Mendel genetikasının sintezi istiqamətində ilk adımları Çetverikov atmışdır. Bunu yadda saxlayın, ola bilər ki, alimin adını sizdən soruşsunlar. Deməli, o nəyə sübut etmişdi? Heç bir zaman resesiv mutasiyalar itmir. Sadəcə onlar gizli vəziyyətə gətirilir, heterozigot vəziyyətə gətirilir və heterozigot olması təbiət üçün müsbət bir addımdır. Nəyə görə? Çünki təbii seçmə və dəyişkənlik üçün material verir. Siz bilirsiniz ki,
Deməli, hərəkət verici qüvvələr, Darwin təkamül hərəkət verici qüvvələrini irsi dəyişkənlik, ilk yaşamağında mübarizə, təbii seçmə olaraq adlandırmışdır, bölmüşdür və təbii seçməyə səbəb olan, daha doğrusu təbii seçmə yaşamaq uğrunda mübarizənin nəticəsidir. Sual verə bilərlər, yaşamaq uğrunda mübarizənin nəticəsi nədir? Təbii seçmədir. Təbii seçmənin özünün də nəticəsi var. Təbii seçmənin nəticəsi uyğunlaşmadır. Uyğunlaşmanın da müxtəlif formaları olur. Mimikriya olur, maskalanma olur, qoruyucu rəng olur, xəbərdar edici rəng olur. Bunları mütləq yadınızda saxlayırsınız. Və sual versələr ki, təbii seçmənin nəticəsi nədir? Uyğunlaşma deyirsiniz. Təbii seçmə özü nəyin nəticəsidir? Yaşamaq uğrunda mübarizənin nəticəsidir. Təbii seçməyə material verəndə dəyişkən dəyişkənliyin bir forması olan mutasiya dəyişkənliyi ola bilər, populyasiya dalğaları ola bilər, kombinativ dəyişkənliyi ola bilər, təcridlər, yəni izolyasiyalar ola bilər. Bunlar təkamül nəzəriyyəsinə keçdiyimiz mövzulardır. Yenə deyirəm, ola bilər kənara biraz qaçmalar olsun, bu sualları sizə versinlər. Amma adətən yəni, bu mövzu veriblərsə, bundan kənara çıxmazlar deyə də ümid edirəm. Deməli, Çetverikov demişdir ki, resesiv mutasiyalar heç bir zaman itmirlər. Yəni, tutalım, böyükə-böyükə genotipli birisi, kiçiyə-kiçiyə genotipli birisi ilə çarpazlaşsa, bilirik ki, bu Mendelin birinci qanunudur, eynilik qanunudur, bütün fərdlərin genotipi böyükə-kiçiyə olacaq. 10 övladı da olsa, 3 övladı da olsa, 20 övladı da olsa, hamısının genotipi böyükə-kiçiyə olur. Baxın, indi buradakı resesiv əlamət, tutalım, mutasiyadır, mutasiya səbəb olan kiçiyə geni, nə elədi? İtdimi? Xeyr, itmədi. O sadəcə lor toplandı. Böyükə-kiçiyə şəklində toplandı. İtmədi. O özü pusquda durub, üzə çıxmaq üçün şərait gözləyir. O əgər böyükə-kiçiyə genotipli bir fərd, böyükə-kiçiyə genotipli başqa bir fərdlə çarpazlaşsa, kiçiyə-kiçiyə genotipli özünü bir üzə verəcək. Artıq gizlənməyəcək. Görürsünüz, iki dənə kiçiyə bir araya gəldiyi zaman fenotipik cəhətdən özünü bir üzə verir. Və bu zaman populyasiyada böyükə-böyükə, iki böyükə-kiçiyə fərdləri, yəni genotipində olan fərdlər alınır. Və biz də sırf bu genetik və təkamül nəzəriyyəsində, indi bir neçə dəqiqə sonra ətraflı deyəcəm Hardy-Weinberg qanununda, sırf bu formulanın üzərində işləyirik. Ümumiyyətlə, mutasiyaları siz mənfi olaraq düşünməyin. Adətən mutasiya dediyimiz zaman gözümüzün qarşısına iki başlı insan, nə bilim, üç gözlü insan və yaxud beş ayaqlı bir qoyun gəlir və yaxud başqa-başqa yəni mutasiyalar gəlir əslində, amma mutasiyalar heç də hər zaman zərərli, letal olmurlar. Faydalı olan mutasiyalar da var və hətta xoş olmayan mutasiyaları belə biz insanlar özümüzə xoş vəziyyətə gətirə bilərik. Məsəl üçün, itlərin bəzi növlərində qısa ayaqlıq müşahidə olunur və artıq onu belə deyim, mod halına salıb qısa ayaqlı it yaratmaqla, İç cinsləri yaratmaqla satışdan gözəl bir gəlir də əldə etmək olur. Yəni, biz insanlar mutasiyanı öz xeyrimizə istifadə edə bilirik. Ümumiyyətlə, isə mutasiyalar dəyişkənliyin əsas mənbəyidir, əsas belə deyim, materialıdır. Və adətən heterozigot formalar daha əlverişli hesab olunur. Məsəl üçün, böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C genotipli bir fərdi düşünək və böyük A, böyük A, kiçik B, kiçik B, böyük C, kiçik C genotipli fərdi düşünək. Bunlardan hansı daha zəngindir, daha yaxşıdır seçmək üçün olsun və yaxud da ki, çarpazlaşdırma üçün olsun, biz yuxarıdakını götürürük. Çünki heterozigot formalarının sayı daha çoxdur. Baxın, eyni əlamətin iki müxtəlif genini daşıyır. Eyni zamanda B, İki müxtəlif B genini, iki müxtəlif C genini daşıyır. Amma ikinci fərd nə edir? Elə eyni əlamətin bir genini daşıyır, eyni əlamətin bir genini. Sadəcə üçüncü əlamətin iki genini daşıyır. Bu daha kasıbdır mutasiya baxımından, daha doğrusu zənginlik baxımından. Ancaq yuxarıdakı heterozigotdur, daha zəngindir, daha çox genini özündə birləşdirmişdir. Üç əlamət var məsələn burada. A, B və C əlaməti. Tutalım, noxud bitkisini götürək. A əlaməti noxudun, heç mutasiyadan bəhsiləmirəm. A əlaməti noxudun rəng əlaməti olsun. B əlaməti noxudun formasının qırışıq və ya hamar olduğunu bildirsin. C əlaməti də noxud bitkisinin gövdəsinin uzunluğunu, qısalığını bildirsin. Baxırıq birinci genotipdə olan fərdə. Burada
Sarı rəngdədir, hamardır və gövdəsi tutalım hündürdür. Böyük çəkisi böyük və kiçik və böyüsə kiçikdə. Amma özündə yaşıllıq geni daşıyır, özündə qırışıqlıq geni daşıyır, özündə kiçik boyluq genini daşıyır. Daha zəngindir. 6 cür gen var. 3 əlamətin 6 geni var. Amma aşağıya baxdığımız zaman biz görürük 3 əlamətin saysaq 1, 2, 3 və 4 geni var. Birinci əlamətin bir geni var, ancaq sarı rəngdədir. İkinci əlamətin bir geni var, ancaq qırışıq formadadır. Üçüncü əlamətin amma iki geni var. Düzdür, hündür bitkidir, amma onda alçaq boyluğu da saxlayan yaradan kiçik geni vardır. Yəni, heterozigot formalar həmişə daha məqbul hesab olunurlar. Və bu zaman onlar daha yüksək yaşamaq qabiliyyəti göstərirlər, həyat qabiliyyəti göstərirlər. Yüksək də uyğunlaşırlar ətraf mühitə. Çünki hər iki xüsusiyyəti, hər bir çox xüsusiyyəti, yəni saydığımız artıq əlamətlərə müvafiq olaraq özlərində cəmlənmiş formada olurlar. Əgər ki, heterozigot genotipli fərd varsa və fərdlər çoxdursa, populyasiyada özünün yaşamaq qabiliyyətini artırır, tarazlığını artırır. Keçək indi digər qismə. Deməli, gəldik artıq bunun riyazi qisminə. Populyasiyada genetik prosesləri 1908-ci ildən artıq xarakterizə etmək mümkün olmuşdur. Bunu da iki alim və heç bir zaman görüşməyən bu iki alim həyata keçirmişlər. Bunlardan biri Hardy olmuşdur, Godfrey Hardy olmuşdur, İngiltərədə olan bir riyaziyyatçıdır. Digəri isə əkizlik metodu üzərində işləmiş, autosom resessiv, autosom xromosomlarla resessiv mutasiyonlar, ların ötürülməsini, nəfəs zəiflərinin ötürülməsini öyrənən, xüsusilə də əkizlər üzərində öyrənən Alman həkimi Wilhelm Weinberg olmuşdur. Yəni bu iki belə deyim, alim bir-birlərindən tamamilə xəbərsiz bir qanun icad etmişlər və bu qanun sonra hər ikisinin də ortaq payı olduğu üçün Hardy-Weinberg qanunu adlanmışdır. Bu qanunda bəs nə deyilirdi? Bu qanunda göstərilirdi ki, baxaq indi. Qanunu bu cür yadda saxlayırsınız. Populyasiyada sərbəst çarpazlaşma zamanı genlərin nisbi tezliyi nəsildən nəslə keçdikcə dəyişmir. Bunu sizdən əzbər soruşa bilərlər. Eyni zamanda sizdən düsturu da formulanda soruşa bilərlər. Yeni dediyim ki, bununla bağlı material hazırlamışam mən. Həmin materialı izləyirsiniz. Həm məsələləri, həm də mövzu haqqında materialım var. Bunu izləməklə daha da biliyinizi təkmilləşdirə bilərsiniz. Amma bu alimlər dedikləri qanun, kağız üzərində qanun adlanırdı. Niyə belə adlanırdı? Çünki bu qanun həyata keçirməsi üçün bir neçə şərt ödənməli idi. Bu da normal təbiətdə ödənə bilən şərtlər deyil. Hansı şərtlərdir? Bunu mütləq əzbər öyrənirsiniz. Kitabda 4 şərt göstərilib, amma əslində 5 şərtdir. 5-cisini də mən qeyd edəcəm sizlər üçün. Birinci, populyasiya hədsiz böyük olmalıdır. Çox böyük olmalıdır ki, genlər təsadüfi birləşə bilsinlər. Populyasiya çox böyük olmalıdır. Bunu yada saxladınız. İkincisi, mutasiyalar baş verməməlidir. Heç bir şəkildə mutasiyalar müsbət mənfi fərqlənmir, müşahidə olunmamalıdır. Üçüncüsü, genlər əlverişli və yaxud əlverişsiz olmasından asılı olmayaraq seçməyə məruz qalmamalıdır. Yəni, bu populyasiyada təbii seçmə olmamalıdır. Dördüncüsü isə yenə populyasiyada başqa bir populyasiyadan miqrasiya baş verməməlidir. Eyni zamanda bu populyasiyadan başqa bir populyasiya miqrasiya baş verməməlidir. Gəliş-gediş olmamalıdır bir sözlə. Bir də var 5-ci müddiası, 5-ci qaydası, şərti. Burada isə deyilir ki, çarpazlaşmalar sərbəst olmalıdır. Sərbəst çarpazlaşma. Təsadüfi olmalıdır yəni. Bu 5 müddianın şərti əzbər öyrənib, orada deyirsiniz, böyük bir ehtimalla da soruşacaqlar sizdən. Deməli, bu da bizim Hardy-Weinberg qanunu haqqında məlumatımız. Hə, bir də soruşa bilərlər oradakı genofond nədir? Populyasiyada olan genlərin cəmi və yaxud növdə olan genlərin cəmi, populyasiyanın tərkibində olan təbii ki, genlərin cəmi genofond adlanır. Yəni, belə bir sual da sizə verə bilərlər. Eyni zamanda belə bir sual da sizə ünvanlaya bilərlər ki, populyasiyalar düşünün, bir neçə populyasiya var. O populyasiyalar arasındakı genetik fərqi nə
göstərə bilər, nə möhkəmləndirə bilər. O zaman siz deyəcəksiniz ki, bu populyasiyalar arasındakı fərqi coğrafi və bioloji izolyasiyalar göstərirlər. Və sizdən soruşa bilərlər, coğrafi izolyasiya nədir, bioloji izolyasiya nədir, nə deyirsiniz siz? Ümumiyyətlə, yadınızı saxlayın. Bayaq dediyim kimi, Darwin hərəkət verici qüvvələrini saydıq. Bir də başqa hərəkət verici qüvvələri də var. Bura populyasiya dalğaları aiddir, bir də təcridlər, yəni izolyasiyalar aiddir. İzolyasiyalar özü də iki yerə bölünür, coğrafi izolyasiyalar və bioloji izolyasiyalar. Coğrafi izolyasiyalar adından görüldüyü kimi coğrafi bir mühit olacaq. Məsəl üçün, axan çaylar, göllər ola bilər, dağ ola bilər, iqlim şəraiti ola bilər, torpaq ola bilər. Yəni, fərdlər arasında əngəl törədəcək, təcridə səbəb olacaq, izolyasiyaya səbəb olacaq coğrafi məkanların adını çəkirsiniz. Soruşsalar, bioloji təsirlər nədir? Onlara da, məsələn, bitki və heyvanlarda ayrı-ayrıdır. Misal çəkə bilərsiniz, məsələn, bitkilərdə də, heyvanlarda da. Ümumiyyətlə, yadınıza saxlayın, bu izolyasiyalar adətən çarpazlaşmaya əngəl olmaq üçün olur. Çünki biz dedik, axı, populyasiyada miqrasiya olmamalıdır. Yəni, bu populyasiya başqa bir populyasiyanın fərdi daxil olmamalıdır. Buradan da başqası miqrasiya etməməlidir. Miqrasiya edib çarpazlaşma olmamalıdır. Eyni populyasiyanın daxilində populyasiya böyük olsun, amma sərbəst çarpazlaşma olsun, amma bir populyasiyadan digərinə keçid baş verməsin. Və bioloji təcridlərə də bitkilərdə misal göstərə bilər ki, tozlanma vaxtından, çiçəklənmə vaxtının müxtəlif vaxtlarda olması, tozcuqların yetişmə vaxtlarının müxtəlif olması, heyvanlarda misal desələr, cinsiyyət orqanlarının quruluşunda müxtəlifliyi ola bilər. Çarpazlaşmaya əngəl olsun deyə, cütləşmə vaxtının müxtəlifliyi, yuva qurma vaxtının müxtəlifliyi bioloji təcridlərə misaldır. Bunu böyük ehtimalla sizdən soruşacaqlar da ki, coğrafi təcrid nədir, bioloji təcrid nədir, bura bir misal deyin. Və bu necə təsir göstərir? Bunlar populyasiyalar arasında genetik fərqi artırır. Çünki bir populyasiyadakı çoxalma vaxtı başqadır, digərində başqadır. Onlarda miqrasiya olsa belə, olacaq da böyük bir ehtimalla, təbii seçmədə təbii ki, olacaq. Bunlar olduğu üçün biz bu Hardy-Weinberg qanununa kağız üzərində qanun deyirik. Yəni, normal bir sistemdə, normal bir təbiətdə bu deyilən 5 qanunların həyata keçməsi demək olar mümkünsüzdür. Və buna da bir səbəb coğrafi və bioloji izolyasiyaların olmasıdır. Bu izolyasiyalar olur, nəticədə mikrotəkamil prosesləri baş verir. Mikrotəkamil müşahidə olunur. Bunu da sual verə bilərlər. Bütün bu təcridlər nəyə səbəb ola bilər? Mikrotəkamilə səbəb ola bilər. Hardy-Weinberg qanununda bundan artıq danışmağı düşünmürəm, çünki onun üstə video material hazırlamışam. Mən onu hazırlamışam ikinci dəfə, yorulub da izah etməyim. Onsuz da hazır material var, sizlər izləyin. Orada daha gözəl izah etmişəm. Əminəm ki, hər birinizin də marağına səbəb olacaq. Məsələlərə də bir baxarsınız. Orada olan çətin məsələləri yəqin ki, sizdən soruşmazlar. Qat-baqat asan soruşacaqlar. Hansı ki, bir dəqiqəyə tapıla biləcək məsələlərdən sual verəcəklər sizə. Və bu genetika və təkamül nəzəriyyəsinin metodik vəsaitdə olan məlumatlar da bu gördüyünüzdən ibarətdir. Yəni, sizdən orada soruşdurlar, motivasiya, tətqiqat sualı ver. Baxdın, görürsünüz ki, kitabda yəni, o qədər də çox geniş məlumat verilməyib. Buradan oxuya bilərsiniz. Şagirdlərə keçirilən mövzularla bağlı mutasiya və yaxud populyasiya ilə bağlı xatırlatmalar etmək olar. Sxemlər şəkillərdən istifadə etməklə siz də bu cür orada özünüzü ifadə edə bilərsiniz. Yəni, bundan istifadə edə bilərəm. Bu sxemi vermək olar, məsəl üçün, dəyişkənlik haqqında modifikasiya dəyişkənliyi, yəni qeyri-irsi dəyişkənlik, sual işarəsinin yerinə uşaqlar düşünüb irsi dəyişkənlik yazacaqlar. İrsi dəyişkənliyin formalarda nisbi, yəni korreliyativ dəyişkənlikdir, kombinativ dəyişkənlikdir və mutasiya dəyişkənliyidir. Yəni, bunları yazmaq lazımdır. Və bundan sonra populyasiya ilə əlaqələndirmək mövzusu gəlir artıq bunlarda. Bu zaman tədqiqat zamanı insert üsulu ilə C-blok materiallarının müzakirəsini apara bilərsiniz. Və dərslikdə olan bir məsələ var, onun da həllini uşaqlara, yəni qaydanı izah edərək həllini istəyə bilərsiniz uşaqlardan. Və yaxud motivasiya mərhələsini
Mən öz adıma deyim necə qurmuşdum. Mən daha çox məsələlər üzərində motivasiyanı qururam. Səhv midir, doğrudurmu bilmirəm yəni bunu. Amma məsələlərin öyrədilməsinə daha çox sevirəm. Bütün siniflərdə, 6-cı sinifdən tut, 11-ci sinif daxil olmaqla məsələ həllərinə köçlənmişəm şagirdlərimdən bir yerdə. Və sırf bu dərsin izahı zamanı da lövhədə bir məsələ yazmışdım. Hansı ki, bu məsələ test toplusunda da olan bir məsələdir. Kəpənəklərin sayı verilib, ağ kəpənəklər və tünd rəngli kəpənəklər verilmişdir. Buradan artıq heterozigot formalı tünd rəngli kəpənəklərin sayını tapmağı tapşırmışam. Bu zaman uşaqlar normalda bildiyimiz kimi, mən o məsələnin sizə bir izahını verim. İstəsəniz, yəni orada tədqiqat, daha doğrusu motivasiya mərhələsində bunu söyləyə bilərsiniz. Yəni, bu sizin artıq özünüzə qalıb. Normalda bilirik ki, bir şey də deyim, siz mütləq Hardy Warnbeck video materialımı izləyin. Yəni, ola bilsin ki, haqqında tam da məlumatınız yoxdur. Onu izlədikdən sonra bütün məlumatları əldə etmiş olacaqsınız. Və biz bilirik ki, populyasiyada olan genotipləri böyükə-böyükə, iki ədəd böyüyə-kiçiyə və bir ədəd kiçiyə-kiçiyə yazə bilərik. Əgər müəyyən bir populyasiyada fərdlərin sayı, yəni ağ rəngli kəpənəklərin sayı 100-dürsə, burada 100 ədəd tünd rəngli kəpənək var, yəni böyükə-böyükə homozigot genotipində olan və 200 ədəd heterozigot formada olan tünd rəngli kəpənəklər var. Yəni, biz bunu Mendel qanunu əsasən 3/1 nisbətində edirik. Yox, əgər mən məsələ şərtini, yəni bu şagirdlərim onsuz da Mendel qanunundan bilirdilər. Amma ki, belə bir sual verilsəydi, tutalım bütün kəpənəklərin sayını 2500 verər və ağ rəngli kəpənəklərin sayını 100 ədəd verər. Bundan sonra deyər ki, heterozigot kəpənəklərin sayını tapın. Artıq biz bu zaman P kvadratı üstəgəl 2PQ üstəgəl Q kvadratı düsturundan istifadə edirik. Bu düsturun çıxarılışını motivasiya mərhələsində məsələni verərək uşaqlarda motivasiya qurmaq və tədqiqatın aparılmasına da bu düsturun çıxarılmasını tapşırmaq olar. Mən yəni bunu tapşırmışdım uşaqlara və gözəl nəticədə əldə etmişdim. Bu, gözəl bir üsuldur. Məmnun qalsanız bunu müsahibə mərhələsində müəllimlərə söyləyə bilərsiniz. Artıq onlar nə dərəcədə qəbul edərlər bilmirəm. Amma sınandığım bir üsuldur. Mən faydasını gördüm. Ümid edirəm ki, sizlərə də faydalı olar motivasiya və tədqiqatın aparılmasını bu cür qura bilərsiniz. Bu qədər materialın sonuna gəldik. Ümid edirəm, bəyənərsiniz. Xahiş edirəm, bunu daha çox paylaşın və daha çox müəllimlərə çatsın. Çünki müsahibə mərhələsində artıq az bir vaxt qalıb. Bugün iki material sizlərin ixtiyarınıza verdim. Artıq hədsiz yorğunam və növbəti materialı yəqin sabah axşam yükləyərəm. Bildiyiniz kimi ayın 16-sı olacaq müsahibə mərhələsi. İki material qalıbdır. O iki materialın birini sabah, birini də birinci gün yükləməyi planlayıram. Ondan sonra istirahət götürəcəm. Müəyyən bir müddət yəqin ki, video material yükləyə bilməyəcəm. Hədsiz yorğun olduğum üçün hər birinizə müsahibə mərhələsində uğurlar arzulayıram. Qəbul olduğunuz iş yerində hər zaman adınız yüksəklərdə səslənsin. Sağ olun, salamat qalın.